Sabahınız xeyir olsun. Bugün sizə Ani Unboxing platformasında qeydiyyat linkini açmağı və hesab açmağı izah edəcəyəm. Qeydiyyat linkini kopyalayırsınız. İstədiyiniz brauzerə daxil olub linki axtarış yerinə yapışdırırsınız. Belə bir səhifə açılır. İlk öncə nömrənizi daxil edirsiniz. Daha sonra şifrə yazırsınız. Hər iki bölmədə eyni şifrə yazılmalıdır. Daha sonra get sözünə tıklayırsınız. Qeydiyyat nömrənizin WhatsApp-ına gələn kodu qarşısında yazırsınız. Sonra sizi dəvət edən şəxsin dəvət kodunu daxil edirsiniz və qeydiyyat butonuna tıklayırsınız. Qeydiyyatınız tamamlandı və belə bir səhifə açılacaq. Deməli, platformada pulsuz qutu açmaq şansı verilib istifadəçilərə. Qutuya daxil olursunuz və al sözünə tıklayırsınız. Aktivləşdirilib sözünə tıklayırsınız. Aşağıda belə bir pəncərə açılacaq. Ödə butonuna tıklayıb qutunu açırsınız və birinci şəkili seçirsiniz. Sonra yenə qutu açmağınız istəniləcək. Qutunu açırsınız. 15 saniyəlik video izləyəcəksiniz. Sona qədər izləyirsiniz videonu və mükafatınızı alırsınız. Geri butonuna tıklayıb əsas səhifəyə qayıdırıq. Daha sonra onu da əlavə edim ki, siz burada hesabın bölməsinə daxil olursunuz. Dostlarını dəvət et butonuna tıklayıb öz qeydiyyat linkinizi kopyalayırsınız. Linkinizi yaxınlarınıza, dostlarınıza göndərib öz komandanızı yaradıb daha çox gəlir qazana bilərsiniz.